Bismillah. 2026'da rekord səviyyədə yuvarlanacaq bürclər kimlərdir? Astroloji proqnozlara görə 2026-cı il bəzi bürclər üçün maddi baxımdan xüsusilə uğurlu olacaq. Yəni bu bürclərin yuvarlanmaq, gəlir əldə etmək və maliyyə baxımından yüksəlmək şansı digərlərindən daha yüksək sayılır. Təxminən astroloji tendensiyalara əsasən aşağıdakı əsas bürclər diqqət çəkir. 2026-da maliyyə baxımından güclü olacağı proqnozlaşdırılan bürclər. 1. Buğa, Taurus. 2026-cı il buğalar üçün pul ili kimi qiymətləndirilir. Uzun müddətli zəhmətin bəhrəsi, maaş artımı, əlavə gəlir mənbələri və investisiya imkanları ola bilər. 2. Əqrəb. Əqrəblər üçün maliyyə yüksəlişi və sərvət artımı gözlənilir. Köhnə layihələrdən qazanc və riskli, amma uğurlu sərmayələr mümkün ola bilər. 3. Oğlaq. Oğlaqlar disiplin və nizama əsaslanan yanaşma ilə böyük gəlirlər əldə edə bilər. Xüsusilə xarici tərəfdaşlıqlar və biznes imkanları ilə. Qız, Virgo. Qız bürcü üçün də 2026 maliyyə sahəsində genişlənmə və pul şansının artması ili olacaq. Planlaşdırma və strukturlu iş zəhməti nəticə verəcək. Qoç, Aries. Qoçlar 2026-da karyera yüksəlişi və yüksək gəlir fürsətləri ilə qarşılaşa bilər. Yeni layihələr və biznes addımları uğurlu ola bilər. 6. Şir, Leo. Şirlər liderlik və yaradıcı sahələrdə maliyyə baxımından əhəmiyyətli imkanlar əldə edə bilər. Karyera yüksəlişi və sosial əlaqə daha çox gəlir gətirə bilər. Başqa astroloji mənbələrdən ümumi təsəvvür. Ümumilikdə 2026-da bir çox bürc üçün maliyyə və karyera şansları artır. Fərqli bürclər öz güclərinə uyğun sahələrdə pul qazana bilərlər. 2026-nın dinamik enerjisi ilə və dəyişiklikləri yeni gəlir yollarını və innovativ yanaşmaları dəstəkləyir. Bu da iqtisadi baxımdan fəal bürclər üçün daha çox fürsət yaradır. Xatırlatma, astroloji proqnozlar ümumi tendensiyalara əsaslanır və hər bir insanın şəxsi doğum xəritəsi, qərarları, zəhməti və şərtlər real nəticələrə çox təsir edir. Yəni bu proqnozlar zəmanət deyil, istiqamət verici baxışdır.